Mürvət Vəsəlimova yeganə. Demək, biz 22 ildir kirayədə qalırıq. Nərimanov rayon icra hakimiyyətində biz mənzil növbəsindəyik. Olmuşuq mənzil növbəsində. Çox uzun çək-çevirdən sonra, yəni ki, bizim bir kvadrat yaşamağa yerimiz olmadığından dəfələrlə şikayətlərə siz də çəkmişsiniz, bütün kanallar da çəkib, ən çox da azadlıq çəkib bizi. Azərbaycan saatı işıqlandırıb, bütün kanallar işıqlandırıb bizim məsələləri. Demək, bizim məsələyə qarışıb Avropa Şurasına məsələ müzakirəyə çıxardı, bir kəlli uşağım var mənim. Avropa Şurasına məsələ müzakirəyə çıxarılandan sonra Mehriban Əliyevə qarışıb məsələ. Mehriban Əliyevə məsələ qarışandan sonra onlar Vaqif Subov 40 ünvanında tikilən, təzə indi yeni tikilən gözdən əllər üçün də tikilən binada ki, oradakı 40 dənə mənzil ayırıblar. Yəni orada 5 dənə o kompleksdir, orada 40 mənzil ayırıb. 40 mənzildən biri də birliyə düşən mənzillərdən, gözdən əllərə də, cəmiyyətə düşən mənzillərdən. Demək mənə də, bizə də ayırıblar Rəşada. Orada ayırıblar, hələ tikinti gedir, biz ora köçüb otura bilmirik. İndi məsələ harasındadır? Məsələ orasındadır ki, orada yenə də oyunlar gedir. Şahmar İbadov adında o icra başçısının mavini, yenə orada binalarda oyunlar aparır, necə ki, 132 mənzili binada gətirdi, o saxta əlilləri doldurdu ora. O insanlar indi oturublar orada, onlar da bununla bundan şey tələb eləyirlər. O necə sosial binada mənim başım çıxmır ki, qopçu çıxardılar. Saat ora hamısı satır çıxıb gedir. Təzədən gətirdi o təzə tikilən yerə saxta əlləri doldurub hamıya yazıb o 40 mənzili. Bəlkə də mənim mənzilimi də kiməsə yazıblar. Mən bilmirəm. Bax bu mənzildə bəlkə kiməsə yazılıb. Xahiş edirəm, bax çəkin bizi, şəraitimizi. Biz niyə vasonda yaşayırıq? 22 ildir mən 2 əlli uşaqla sürünürəm kirayələrdə. Bax bu qayda bomuş kimi biz yaşayırıq. Gedirəm deyirəm ki, ay balam, bu şirkət pul verib alıb buranı. Siz 6-7 ilə tikəcəksiniz, oranı mən gözləyə bilmirəm. Çünki o şirkət verdi, o pulu versin mənim mənzilimə, mənzili verirəm onu da. Gedim yaxında mən də mənzil alım, oturum. Çünki sosial binaya qopçu çıxardıblar, onlar satır oranı. Tapadap satılır oranı. Yəni, o kimin ki, birinci hazır binadan ki, yazıblar saxta əlillərə, o əlillər də satıb çıxıb gediblər. Yəni, elə deyil ki, əlil mənzilini sata bilməz, o söhbət deyil. Söhbət ondan gedir ki, Şahmar İbadov məni, mən bunlarla mübarizə başlayandan, bunlar məni başlamışdılar. Şantaj eləməyə məni, hep şantajlar mənə qarşı tapa bilmədilər, heç bir subutlar. Mənim üstümə, bunlar 3 il, 4 il bundan qabaq, baxın, çox açdın. Bax, 17 il türmədə yatıbdır bu adam. Bu reketdir, bu kritidir, nədir, nə deyil, mən bilmirəm. Bax, belə bir insanı qaldırıblar mənim üstümə. Bu adam mənə hədələr piçirdi ki, yazma ilə bunlardan, nə bilim, nə eləmə. Nə isə uzun sözün qısası. İndi də həmən Şahmar İbadov, gedmişəm, deyirəm ki, Şahmar İbadov, mənim o mənzilimə gedin, o zəng vurun deyin o şirkətə, gəlib 50 milyon verib yer almayıb, yer tikmir, qarış. O, oynaya, kildir mənim kağızım əlimdə tikmir. Hələ mənim binam orada hazırdır öyle. Təzə hələ orada sıvay vurulur mənim binama. Mən 6-8 il onları gözləyə bilmərəm. Mən 6-8 il harada gözləməliyəm ki onu? Gedin deyin mən, evimin pulunu versin, bu şirkət götürsün, onu mən ev alım özümə. O, mənə söz verir ki, mən deyəcəm, mən danışacağım. Məni şantaj edir bu adam. O vaxtda evi verməmişdən qabaq, insan mənə çıxıb demişdi ki, 2-3 il bundan qabaq, çıx, seçki qabağı idi, prezident seçkiləri qabağı idi. Mənə demişdi, çıx, Əli Kərimlini söv, mən sənə ev verəcəm. Mən dedim, sənə var, sənə Əli Kərimlinlə problemi var, qardaşım, kimin oyuna problemi var, geçsin. Mən Əli Kərimlini şəxsən nə belə tanımıram. Bir dəfə salam elə kim olmayıb o insandan, düzdür, mitingdə dayanmışam o plakat əlimdə, hə, bəlkə 10 metrə aralıda mən dayanmışam, görmüşəm onu. Problem var, geçsin, söylesin. İndi insan mənə deyir ki, çıx, bizim yapın namizədi var. Məni gör, neynir, mən gedirəm, deyirəm ki, bu danışın, mənim pulum verilsin, mən gedim, ev alım, oturum. Deyib, mənə bayramdan sonra sənin işimi həll eləyəcəm. Getmişəm bayramdan sonra, yanvar ayında onun yanına ki, nə oldu bizim məsələmiz, deyir ki, bizim yapın namizədi var, bilmirəm, Fikrət kim? Hikmət kim olsa, sən çıx ona getginən, 9-udur mən, onu nə vaxt o seçki, ged orada filan məntəqədə səs verginən, ondan sonra sənin məsələmi mart ayına qədər. Mart ayına qədər birinci şərait yoxdur burada, bu evdə nə xaldenik yoxdur, nə paltar yan maşın yoxdur, bu evdə nə hamam işləmir. Mən 9 aydır bura köçmüşəm, köçməmişəm. Nə qədər gözləyəcəm, indi də ondan bundan mənə xəbər göndərir, nə bilim, ona deyir ki, kağızda yazmışam, yəni ki, qüvvədən sabah sala bilərəm. Sabah o gəlib orada məcburi otursa da istəyir, Avropa Şurası yox, BMT yox, nə qarışır, qarışsın o məsələyə. Baxın, görün, bu ölkənin vitsi prezidentini də saymaq istəmir. O deyir, gəlib orada otursa, mən deyir, onun başına 50 dənə oyun açacağım, indi deyəcək, elədiklərim yalan olacaq. Tutturacağım, nə bilim, neyinəyəcəm, o işim, hər cürə şantajlar, kimin yanında nə deyir, onlar da gəlir, deyir bizə. Abadan, bu Şahmar bəlasını keçib, bu Nərimanov rayonu. Bezmiş ki, bizim onun əlinəni. Binanın gecikmə səbəbində biri də odur ki, bu baş prokuror Zakir Qaralı, bizim o, nə tərdim, o şanlı prokurorumuz. Dəqiqə başı protest verir, bu 177 nəfərə ki, bunlar 25 milyon pul atmışdılar.
Saxta şeylər yazılmışdı onların adına. O sərəncamlar. Bu sərəncamları yazan Şahmar İbadovdur. Bunu kör əlil, o birisi bu birisi yazmayıb ki. Səmiyar yazmayıb, hükümət yazmayıb onu, Yaməddin yazmayıb onu. Dəqiqə başa protest verdirlər ki, bu insanları tutub içəri qoysunlar, Şahmarın əli qolu açılsın, yaxşı-yaxşı hərəkət eləsin. İndiyəcən elədikləri az olub bu millətə. Şahmarı tutmaq istəyən yoxdur. Dəqiqə şəxs yoxdur, protest verir. Protest verdirir dəqiqə başı. Gedin, gedin, tutun bunları. Bunu nəyin tutacaqsan? Bunun nəyi var, nəyin tutursan? Ay balam, birinci qeyri-hökumət təşkilatı kimdir ki, hansısa binanı kiməsə verə tikintiyə və yaxud da ki, sata və yaxud da neyin ya torpağını? Bu bir. İkincisi, 6 milyon götürüb o hikmət var orada. Düzdür, hikmət heç yaxşı adam da dövlətsinə qalsa. Amma deyim də, hikmətin ayağına yazıb 6 milyon pulu. 6 biti yoxdur o körün, onun iki gözü də görmür bu adamın. 6 milyon pulu harada yedi? Və yaxud da ki, hansısa inspektor icra hakimiyyətində, Yoməddin adında. 6 milyon da onun ayağına yazıblar. Mən başa düşmürəm. Şahmarın villaları, Şahmarın zavodları, Şahmarın şirkətləri, Şahmarın otelləri, Şahmarın nələri, nələri, nələri. Məndə bir qalaq, bax bu boyda, stolumun üstündə bir qalaqdır. Onun nələri var şəxsən? Bütün əmlakları. Məndə siyahıda var. Necə olur ki, Şahmar hansı pullardan alır? Şahmar 10 milyonlu villada yaşayır, mən gör hansı gündə yaşayıram. Haradan alır o pulları? Bütün Nərmanov rayonu Şahmar qarış-qarış satıb. Niyə İlham Əliyev oyunu ölçü götürmür? Hər dəfə mən çıxıram, nəsə deyirəm, bax, xoşlarına gəlmir. Axı, mən də yoruluram, mən də insanam axı. İlham Əliyev, mən sual verirəm, Erman xanım. Düzdür, qarışmısınız bu yerə qədər, bu kağıza qədər gətirmişsiniz bu məsələni. Mən bir şey demirəm. Görəm, axı, sizin uşaqlarınız gəlib belə şəraitdə yaşayır. Mən iki faktiki 50 uşaq saxlayıram. Bu elə normaldir. Evimdə epilepsiya əlaqəli geri qız uşaq saxlayıram. Babsat xunadadır o. Belə olmur, axı. Nə qədər olar? Nə qədər qanunsuzluq bir dövlətdə olar? Nə qədər, belə nə bilim, özbaşınalıq olar bir dövlətdə? Bu Şahmarla ölçü götürsün də. Məmur özbaşınalı nə qədər olar? Bu insan mənə hələ bir dəfə Abidin Fərzəliyevin qəbuluna buraxmır ki, mən gedəm sözümü deyəm. Bir aydır bu insan məni işə formitəlib, o sosial işçi kimi də bilirsiniz də. Sosial işçilər nə də, briqadir kimi də, nəzarətçi kimi. Bir aydır cəmsi. Mən o gün deyir ki, gəl sən bir dənə də əlavə bir dənə iş verim sənə. Saat 5-dən mənə, evimdə saatlə dərman atan uşaq var, getdir, saat 5-dən dur, getdir o yolları yoxla. Saat 5-də. Siz təsəvvür edirsiniz. 5-də mən dərman içən uşağı qoyum evdə gedim, mən yol yoxlamağa. Və yaxud da deyirsən, mən gəl yerləşdirim yataqxanaya, o bina tükülüb qutarana qədər gözlədə, mən hələ 22 il kirada qalmışam. İndi bu kirayənin haqqını kim verir? Kirayənin haqqını, indi biz uşaqların pensiyası ilə orayla, burayla bir tər düzəldirdik, 100 manat əvvəlində, ayın əvvəlində, 150 manat ayın axırında. İndi bunlar məni ki, işə aformit elədilər, 250 manat, onda padaxodunu çıxır da. Təsəvvür ki, o maaşımı da mən götürürəm, indi kirayə verirəm. Bir aydır da cəmsə aformit eləyiblər də. O kirayə verirəm. Mən bilmirəm, mən onu yiyim, mən uşağın müalicəsini eləyim. Mən özüm həkimə gedəsəyəm, heç gör neçə vaxtı gedə bilmirəm. Ağrıyıram da, indi yaşım başım üstümdədir. Gedib özümü bir yoxlatdırma, mən gedə bilmirəm həkimə. Mənim onun imkanım yoxdur. Mən nə qədər olar? Belə şəraitdə mən nə qədər yaşayayım, nə qədər qurma olum? Ağa çıxırsan, danışırsan, deyir ki, sən pis adamsan. Danışmırsan, olmur. Bu Şahmar İbadov konkret bu rayondan geçsin, İlham Əliyev. Onu bu rayondan itirsin.